Dəyərli izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Səhərdə mələyə göndərmişəm, zibil atır, bir də gedib çörək alacaq bizə. Marketdə həyətdədir, elə zibil də həyətdədir, atmaq rahatdır. Ona görə rahat göndərirəm, yəni maşın yolu keçmir. Aldı çörəyimizi, gəldi. Rüzgar da getmək istəyirdi, qoymadım. Çünki bir gün hava dəhşət küləklidir. Küləkdə olanda aşırırlar, yıxılırlar. Ona görə rüzgarı qoymadım. Mələk getdi, çörəyimizi aldı, gəldi. O gün qızlar, anam gəlmişdi, bildiyiniz kimi. Yenə də əli dolu gəlib, hər şeyi alıb gətirib. Uşaqlara belə bir göbələk alıb, xoşlarına gəldi, yedilər. Sonra belə bir konfet alıb, bunu çox istəyirik biz deyə, həmişə bundan alıb gətirib. Bu iki dənə şokoladı mənə alıb. Mən piyatika şokoladdan ancaq çay içirəm deyə. Həmişə gələndə mənim üçün alır. Bu da kofelərdə yoldaşıma alıb, yoldaşım çox sevir kofeni. İşinə qoyuram, işdə içir. Mələyin sırğasını tay etmişdi qızlar, qızıl sırğasının. Onu mamam aldı, yəni qızıl deyil, elə belə bujuteriya kimi aldı ki, uşağın qulağı boş qalmasın. Amma bir gün şükür, sırğanın tayını evdən, ev süpürəndə evdən tapdım. Amma bunu çıxarmaq istəmədi. Belə bir kuşka alıb, yoldaşım üçün alıb bunu da. Çünki yoldaşımın kuşkasını mən sındırmışdım deyə, ürəyində qalmışdı ki, ona bir kuşka alacağım. Belə bir süzgəc alıb mənə, yenə cezliklərim davam eləyir. 8 ildə evli olsam xeyri yoxdur, hər gələndə nəsə almalıdır. Bunu çox bəyəndim, meyvə yumağa, göğərti yumağa, yəni əlverişli bir şeydir, çox sevdim. Yenə ayaqqabı alıb gətirib mənə. Marketdə bildiyiniz kimi, marketdə işlədiyi üçün orada nə görür, nə xoşuna gəlir, təzə çıxır, alır, gətirir. Çox rahat ayaqqabıdır, ayağıma yenib çəkməmişəm, inşallah başqa videoda çəkərəm. Rahatdır, əsli yay üçündür, setkalıdır. Çox xoşum gəldi. Keta gedir yəqin ki, bunların adı. Pendirimiz qurtarmışdı, həmişə mamam alır bizə. Sumqayıtda mamam qaldığı üçün orada bir yer var. Oradan alırıq deyə pendiri, həmişə mamam gələndə alıb gətirir. Pendiri doğramışam, bu bir videoda göstərəcəm inşallah. Belə pomidor almışdı. Bunlar da yolda gələndə əzilib. Bunları pomidor yumurta elədim. Yoldaşım çox sevir, qoydum işinə. Alça alıb uşaqlara. Belə ağ semiçka alıb. Çox qəşəng semiçkadı qızlar. İridi. Çox dadlı semiçkadı. Qovrulmuşdu. Sonra çiyələk alıb yenə uşaqların meyvələrini həmişə alır gələndə. Həmişə əli dolu gəlir, deyirəm alma, eləmə, deyir yox, mən boğazımdan keçmir, tək yaşayır qızlar. Yəni bildiyiniz kimi yoldaşı da yoxdur, atam rəhmətə gedib, bir uşaq olduğum üçün tək qalır, tək yaşayır. Nə yeyirsə hər şeydən, yəni bizə də alıb gətirir, deyir yoxsa boğazımdan keçmir. Ona görə yəni, hər nə keçsə, nə alıb gətirir, deyir, biz, mən sizin üçün işləyirəm, sizə görə yaşayıram. Mənə demək ki, bizə heç nə alma. Buna görə heç nə deyə bilmirəm. Görürsünüz, çayından tutmuş hər şeyinə kimi gələndə belə alıb gətirir. Penguin Clock tapmırdım qızlar. Bax, anam Allah canı sağ eləsin, tapıb gətirib. Sumqayıtdan alıb, əgər Sumqayıtda yaşayanlar varsa, Kərvan mağazasında kartof soğan satılan yerdə kluk satılan yerlər var. Yəni, orada yaşayan varsa, biləcə haran deyirəm. Oradan alıb gətirib. Xiyar alıb. Deyirdi, xiyarın kilosu düşüb 60 qəpikdən almışdı deyəsən mamam. Sonra belə bir plastmas qablar alıb. Mən plastmas qablarım yox idi. İçindən produkt yığmağa. Ona görə deyir, həmişə gələndə ikisini üçün alıb gətirəcəm. Haradasa bir 10 dənə deyir, eləyim. Sonra bunları doldur, istifadə elə. Qəşəngdir, yəqin ki, bəzilərimizin evində var. Rahat bir şeydir. İçində qaşığı da olduğu üçün laf rahatdır. Sonra belə bir çaydan çaynik alıb, deyir, endirmə düşdüyü üçün. Birini anam özünə, birini də mənə alıb.
çaydan çanıqdı. 20 manata alıb. İndi açacağım onu sizin üçün göstərəcəm. Baxın qızlar, belə bir şeydir. Çox xoşuma gəldi. Bəzəyi də qəşəngdir. Həm də 2 litr yarım tutur. Tutumu da yaxşıdır. Tutan yeri də rahatdır. Yəni eləsi var yanından tutulur, amma bu yox, yuxarıdan rahatdır tutmaq. Çox qəşəngdir. Xudmani balaca bir şeydir. Yəni əsl bizim üçündür. Həmin o pendiri qızlar doğruyuram. Duzlu su eləmişəm qıraqda. Onun içinə yığacağım ki, qalıb xarab olmasın, susuz qalmasın deyə. İndi dilimləyəcəm. Gördüyünüz kimi dilimlərə ayırdım. Bir-bir atacağım suyun içinə. Qaynanmış sudur, qaynanmış soyuq sudur. Duzunu bol eləyirik ki, içində pendirlər xarab olmasın. Və belə bir-bir atırıq içinə. Və hazır oldu. Qoyacağım qalsın soyuducuda. Lazım olduqca çıxardıb istifadə edəcəm. Uşaqlara biraz bu peçenyadan verdim. Yedilər, qurtardıblar. Çox istədilər, xoşlarına gəldi. Bunun belə ağ şokoladlısı da olur, qara şokoladlısı da olur, amma beləsi lap yaxşıdır. Cisə qızlar, gün ortadır. Uşaqlara istəyirəm ki, evdə əlimə nə keçdiysə qoyum lavaşın arasına, dönər eləyim yesinlər. Belə mayonezlə keçubu yaxdım lavaşa. Üzərinə xiyarını nazik-nazik doğramışam. Xiyarımı qoyacağım üzərinə. İndi isə biraz da pomidor əlavə edirik. Duzunu səpirəm. Qıraqda belə soğanla göyərtini, sumağı belə nazik-nazik doğramışam soğanı. Qatışdırmışam, ondan da əlavə elədim. Sasikaları qızartdım tavada. Qoydum onu da belə lavaşın arasına. Şaurma kimi bükürəm. Tavada indi bunları qızardacam o üzbüyüz. Gördüyünüz kimi tavaya bir damcı yağ töktüm. İndi o üzbüyüz qızartdım. Və belə alındı. Kəstim istəyirəm, sizin üçün də göstərim. Uşaqlar çox xoşladılar, yedilər. Bugünlük bu qədər oldu vloqum qızlar. Axıra qədər izlədiyiniz üçün təşəkkür edirəm. Gələn gözəl paylaşımlarda görüşərik, hələlik.